Koronavirus, adenovirus, rinovirus. Biri de var, iranovirus. Bu daha təhlükəlidir. Dünyanı atom silahı ilə üz-üzə qoyub, narkotik qaçaqmalçılığı ilə məşğul olur, paytaxtında terror təhlükəsi törədir, müsəlmanam deyib müsəlmana düşmən olan erməniyə qucaq açır, qum şəhərinə dini təhsil almağa gedən gəncləri dövlət çevrilişi dərsi ilə geri göndərir. Hələ bundan da betər bir çox əməlləri var. Molla rejiminin din pərdəsi cırılıb, insanlığı da düşüb ayaqlar altına. Bu virusun peyvəndi tapılmalıdır, özü də tezliklə. İynəsi tapılsa, dünyanın canı xilas olacaq, vurulmalıdır, iynəsini deyirəm.